Qobustanda dəhşətli qətl hadisəsi baş verib. Belə ki, kişi həyat yoldaşını öldürüb, sonra isə özünə xəsarət yetirib. Rayon sakini 41 yaşlı Günel Sadıqovanın kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, cinayət əməlini törətməkdə şübhəli bilinən Günel Sadıqovanın həyat yoldaşı 50 yaşlı Mürsəl Cabbarov hadisədən sonra özünə xəsarət yetirib. Daha sonra o xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.